Keçən 60 hektar sahədə pambıq əkmişdi. Təxminən 38 sentner məhsulları oldu. Bu ilki məhsulumuz keçənkindən çoxdur. Mən keçən il bəzi altun əkmişdim. Bu il lotus Türkiyənin. Bunun məhsuldarlığı istəyir sua davamlığı, istəyir xəstəliyə davamlığı. Xəstəliyə davamlı daha güclü. Bizim yerli sortlardan yüksəkdir. O mənə demişə ona üstü verir. Məhsulumuz çox boldur, şükür olsun Allaha yığırıq. Günə 70, 60, 80 kilo yığanlarımız da var. 5 gündür başlamış o məhsul yığımına yığırıq, məhsulumuzun pulunu da nağd alırıq. 2020-ci ildə Salyan rayonunda 5.10 hektar sahədə pambıq əkinləri aparılmışdır. Pambıq sahələrindən orta hesabla 40.8 sentiner olmaqla 20.425 ton məhsul əldə edilmişdir. Dövlətin fermerlərlə olan diqqət və qayğısı nəticəsində pambıq əkin sahələri genişləndirilmiş, cari ildə 6.134 hektar sahədə pambıq əkinləri aparılmışdır. Yaxın zamanda sahələrdə məhsul yığına başlanması üçün defoliasiya işlərinə hazırlıq gedir. Və onu da qeyd edim ki, artıq fermerlər əl yığımına qismən də olsa start vermişdir. Bu il fermerlərimiz əsasən Gəncə 108, Gəncə 110 və Türk sortu olan Lotus sortuna üstünlük vermişdir.